4 saylı Aslan Xidmət Mərkəzinə müraciət edən hər kəs burada Milli Aviasiya Akademiyasının tələbələrinin hazırladığı avia modellərlə yaxından tanış ola biləcək. Aslan Xidmətlə Milli Aviasiya Akademiyasının birgə təşkil etdiyi sərginin açılış mərasimində çıxış edən prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri müavini Ülvi Mehdiyev bildirdi ki, vətəndaşların avia modellərlə daha yaxından tanış olmaları üçün onlar vətəndaşlar üçün nəzərdə tutulan gözləmə zallarında nümayiş olunur. Mülki Aviasiya Muzeyinin baş elmi işçisi Yeganə Muradova Azərbaycanda aviasiyanın tarixindən danışdı. O dedi ki, Azərbaycan prezidentinin 2006-cı il tarixli sərəncamı ilə hər il iyunun 2-sində mülki aviasiya işçilərinin peşə bayramı qeyd olunur. Yeganə Muradova bildirdi ki, bu gün həm də mülki hava donanmasının yarandığı gündür. Milli Aviasiya Akademiyasının elmi katibi Xəqani Abdullayev də peşə bayramı münasibətilə mülki aviasiya işçilərini təbrik etdi. Daha sonra sərgiyə baxış keçirildi. Bildirildi ki, sərgidə Milli Aviasiya Akademiyasının tələbələrinin hazırladığı 16 model nümayiş olunur. İxtisasım informatika olsa da avia modellər düzəltməyə böyük marağım var. Bugünə kimi 2 model hazırlamışam. Bugünkü sərgidə ilk hazırladığım model nümayiş olunur. Mən bu modeli bir ay ərzində yığmışam. 2013-cü ilin iyul ayında başladım bunu. Hətta 6 ay ərzində başa çatdım bu modeli. Model sesində 182 təyyarədir. Bu yanacağı metanoldur və bunun materialı baza adlı bir materialdan istifadə edilir. Mən bu avia modeli 2 aya hazırlamışam. Bundan əlavə daha bir modelim də var. Kənardan çətin görünsə də artıq bu modelləri düzəltmək mənim üçün çox asandır. Mülki aviasiya işçilərinin peşə bayramına həsr olunan sərgi iyunun sonuna kimi davam edəcək. Sevinç İskəndərova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.